Şi, ama deyir ki, o vaxt onun dərdindən çöllərə düşmüşsən Fərhad kimi, əli? Anı onda da danışır, arvad xeylağını bilmirsən bəyə. Yaxşı yadıma düşdü. Evə neçə kez gəlirsiniz, hə? Mama dedi? Yox, fala baxdırmışam. Gec oğlu gec. Mama deyəcək də. Qulaq as, mən bütün günü simində olurum. Siz hər də olursunuz, hə? Ada həyətə it düşür, bişi düşür, arvad qorxur da deyir, yata bilmirəm gecəni. Qan gildə olduq, dayı papa. Nə oldu? Qapımızın ağzında nə olub? Bilmirəm. Rəhbərə? İşdəydim ama. Qardaşım? Mən çanamama girdim. Papa aydın. Keklik gibi kanadıma süzmedim. Murat alıp doya doya gezmedim. Bu kara yazıyı kendim yazmadım. Alnıma ne olup yardım et? Yardım bana dinlen de ne olup? Ne olmuşsun? Erbana ne olmuşsun? Erbana. Sebebime alnıma yazılmış bu kara yazı, kader böyle imiş, ağlarım bazı, gönüle sebebime. Yer belə yorulmuşsan ki, hamıda yatımsan. Atam. Ay atam. Ne olub sənə? Kim bu oğlu? Yani havamdan başka yatmaya yer tapmadım. Aydın. Aydın. Şahbaz. Şahbaz. Yarım Allah, hepim yıkıldı yarım Allah. Sen öyle yarım Allah. Sən bir də qoşalasan ona, sən keçəl başı dağılacaq. Oynaya bilmirsən, dinlə oynaya bilmirəm. Yaxşı, hə, oynaya oynaya. Ooo, gənc batıcılar! Necəsiz, nə var, nə yox? Qaqa, məndə bir dənə mal var. Bu maldan, bu teritoriyada kimdəsə varsa, mən şərəfsizəm. Onsuz da şərəfsizsən, bunu mənə satışam. Bir an özəm mən sənə göstərəcəm, kim kimdir. Hala oyna da, nəyə baxırsan? Şahbaz, atasından ələ bütün məhlənin zibili çıxıb. Açıq-açığına alver yedir əmələdə, xəbərim var. Ala, nəyvə lazım, hə? Bu yaşında patı qoyan döyürsən, oğlun da yoxdur ki, mal vursun.
İki dənə qızım var, maşallah. Köçürtmüsən çıxıb gedib də. At görür. Elə demə Şahbaz. Bəs o tində yanan uşaqlar, bəs o mal alan bədbaxtın evladı, bəs bu cəmaatın millətin evladı. Mən neyimə lazım? Ağlı olsun, almasın. Ay, Yarbala. Yarbala! Atanın gözü, atanın ürəyi, qeyrətimin davamçısı. Sən mənim evimi niyə yıxdın? Aydın, niyə yıxdın? Niyə? Yarbala! Azərbaycanda hərbi xidmətin müddətinin uzadılması ilə bağlı təklif milli məhkəmə... Oğlu bala, yenə vermişsən böyülü divana. Çay hazıram sana orada mənim üçün. 2020-ci ilə 2020-dən 30-na dək müddətli... Oh! Qardaş deyə qardaş. Necə çay dəmliyi mənə yə. Bu nədə, bu nədə. Sağ ol valla. Heç gözləməzdim səndən bu hərəkəti, amma eləmsən. Nə var ola? Uşaq kimi incimisən? Sən ölməyəsən, sən bir də nərdi yarımçıq qoyub gedəsən ha. Bax, bütün məhlədə deyəcəyəm ki, Yarbala mənim nərddə qazımdur. Şahbaz, mənlə hayda, sənlə hayda. Məhəllə qara gündədir. Heç biz atalarımızdan görmüşdük belə bir şey. Atalarımızın qorxusundan məhəllədə kimin duxu çatardı mal satmağa? Axı, sən niyə bicanə qalırsan belə məsələyə? Kimdən qorxursan sən, ay Şahbaz? Nə deyirsən? Gedim şikayət eləyim, tutsunlar, hə? Sonra da desinlər ki, Şahbaz adam tutdurandı. Yox, qardaşım, mənim kitabımda elə şey yazılmıyor. Hə, sizin kitabda ancaq mal satmaq yazılıb. Sizin kitabda patı satmaq yazılıb. Sizin kitabda anaları, bacıları ağlar qoymaq yazılıb, hə? Ev ki, günah məndədir, valla, sənin kimi adamla barışmağa gəlmişəm. Adam döyürsən, hə sən? Mən anama nə deyəcəm? Mən nə deyəcəm anama, oğlum? Niyə mənim evimi yıxdın, gözəlim? Aydınım. Mənə elə baxma. Yarbala. Baxma mənə elə. Sənin baxışlarınla. Qorxuram Yarbala. Nə dediyini bilirəm. Baxma mənə elə! Qaçandı, qədər. Bu nədə bir şey kəsədə? Yax, şapalaq varam sifatda. Ağa! Sən ənəmi ay bala. Utanmırsan məhlədə mal satırsan. Hə? Necə? Utanmırsan millətin balalarını bədbaxt eləyirsən. Nə olur millətin balalarını? Hə? Millətin anasını, batısını ağlar qoyursan, hə? Bu məhlədə bir dənə oğlana mal satdırmaram mən. Sən kimsən, ağa? Satıram, yaxşı eləyirəm, əzəb eləyirəm. Benim məhlə səndir, özüm bilərəm. İlla ki, yərim mal satasan. Hər, ən yaxşı yolu budur, qaqaş. Ən yaxşı yolu budur. Alnımın təri ilə tərtək pul qazanda. Məsəl üçün, Negrz adam, Afrikada yox biz, yaxşı eləyirəm. Bu məhlədə mal satan oğlanın belini sındırarım. Ha, yarım ola, kəmrə! Ana, gör! Ana, görmü sonu? Ana, yaxşı görək, gedin işinizdən məşğul olun, atın yaşında kişidir. Atı, ağlı ol. Nə, gördüm sən də. Ola, bəsdir də. Nə tər adamsan, ola. Mən çatmasa edim, yortacaqdılar səni. O yortsunlar. Ölmək belə şeyləri görməkdən daha yaxşı, Şahbaz. Telefon edirsən, ola. Üstlərinə adam çağıracaqsan, ha? Yüzü şeyə zəng eləyəcəm, gəlsin bunları yıxıb aparsın. Yəkə kişisən, ola. Ola, sonra adımıza iş verən desin, ha? Biz iş verənik bəyə, ha? Qutar da, ha? Cahil oqa biz. Bunlar hamısı parazitdir, Şahbaz.
düşdükləri yeri hamısını murdar edib batırırlar. Bax onlara, cavan-cavan uşaqlar ayaq üstə yatırlar. Onlar da bir atanın, ananın, sənin kimi, mənim kimi kişinin evladıdır. Ana, onların ata-anası yaxşı adam olsaydı, bilərdi ki, uşağı harada gəzir, kiminə fırlanır. Elə demə Şahbaz, sənin də evladın var, sənin də iki evladın var. Boynun sabahı nə olacağı bilinməz. Ona bax, ey. Bət-heybətli eləmə, ha. Mənim iki dənə oğlum var, maşallah olsun canavar kimi, şir qabağına çıxanlar, ha. Şahbaz müəllim, vaxtı, götürməliyik. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. Niyə yanır bu ocaq? Yanıb külü qalacaq. Bilmirəm nə olacaq. Olanı xatirədir. Niyə çıxdı o yana? Bir adadır sevgimiz, her yanı hatirədir. Elmiyən çıxdan sonra biz, dəli olub bu dəniz. Bir adadır sevgimiz, her yanı yağır narın narın, üzülür dağların. O yaşıl yarpanların solanı hatirədir. Qar yağır narın narın, üzülür dağların. O yaşıl yarpanların solanı hatirədir.